Salam, mən Hüseyn Hümbətov, 22 yaşım var, gənc sahibkaram. İlk dəfə işə cəmi 6 manatla başlamışam. 6 manata 3 saatı sataraq, bir həftədən sonra 83 manat etmişəm. Bu, səhv başa düşünməsin, əslində ilk dəfə 6 manatdan 8 manat, daha sonra 13 və arta-arta 83 manat olub. Və bu dövrlər arzında artıq bizim 3 ölkədə fəaliyyətimiz və Bakıda artıq 4 mağaza və 1 servis olaraq fəaliyyət göstəririk, həmsinin Saat Store olaraq, həmsinin Azbek Su şirkətində təsisçilərdən biriyəm. Gənclərə, mən yaşda olan dostlarıma bəzi məsləhətlərim olacaq ki, onlar həqiqətən bunu etsələr, mən inanıram ki, məndən dəfələrlə çox böyük uğurlar qazanacaqlar. Bunlardan ən birincisi və deyərdim elə bütünü desək, özünüzə inanmaqdan keçir, böyük xəyallar qurmağınızdan keçir. Özünüzə inansanız, özünüz haqqında yüksək fikirdə olsanız və özünüzə əmin olsanız ki, mən başlayacağım hər bir işi bitirəcəm və böyük uğurlar qazanacağım. Buna əmin olduqda siz böyük xəyallar qurmağa başlayacaqsınız. Ümumiyyəmi, 4 ölkə seçək ki, işə başlayacaqsınız və artıq bir dövr sonra yadınıza düşəcək ki, sizin bəzi dövrlərdə qurduğunuz xəyallardan qat-qat çox indi böyük uğurlarınız var. İşinizi sevməyinizdən irəli gəlir ikinci məsələ. Bəli, insan məcburiyyətdən başlaya bilər. Mən ilk işimə 11 yaşımda maşınmada başlamışam. Məcburiyyətdən olub, ancaq öz işimdə mən həmişə bir nömrə olmuşam. Ən seçilən əməkdaşlardan olmuşam. Amma yenə də mən öz sevdiyim sahəni illər sonra tapdım. Universitetdə başlayan ilində birinci kursda tapdım ki, mən həqiqətən də qol saatlarına böyük həvəsim var. Və sevdiyim işlə məcburiyyətdən başladığım işlər qovuşdu və mən həqiqətən də öz sahəmdə çox böyük yeniliklər və nailiyyətlərə imza atdım. Yəni, gənclər özlərinin sevdiyi işi tapsalar, həqiqətən də çox böyük uğur qazanacaqlar. Üçüncü məsələ isə özlərinizdə daima işləyin. Daima özünüzə yatırım edin. Vaxtınızı başqa insanların həyatları, onların nə etdikləri, müxtəlif məşhurların hansısa dediklərini yox, özünüzün inkişafına yönəldin. Məsələn, İnstagramda boş vaxt keçirmək əvəzinə ingilis dilində hansısa bir sözlər öyrənin. Mən əminəm ki, həyatda qazanacağınız uğurların 30% az və yaxud da 30% çox olmağı ingilis dili bilməyinizdən keçəcək, buna əminəm. Öz üzərində inkişaf əlbəttə ki, tək dil inkişafı ilə yox, dil bilikləri ilə yox. Həmçinin hansı sahədə çalışırsanıza asıl olaraq bu sahədə əldə edəcəyiniz təcrübə və biliklərdən irəli gəlir. Siz marketing sahəsində hansısa bir işə başlaya bilərsiniz. Buna başlamaq üçün birinci növbədə ya hansısa bir şirkətdə praktikada keçməlisiniz bunu, ya da müxtəlif ödənişli və yaxud da ödənişsiz kurslara qatılmalısınız. Ən azından YouTube-da marketinglə bağlı tapa biləcəyiniz bütün videolara baxsanız, bir çox şeylər əldə edərsiniz ki, bax, bu da sizin dil biliklərinizdən irəli gəlir ki, Azərbaycan dilində bu sahədə biliklər azdır, ingilis dilində isə izləyə bilməyəcəyiniz qədər böyüdür.